Digər bir bölgəsi barədə danışacaq dostlar. Daşı daş üstündə qalmayıb burada. Söhbət Ağdamımızdan gedir. Qonağımız var studiyamızda Asəf Quliyev, araşdırmaçı, jurnalist. Sabahınız xeyir Asəf müəllim, hoş gəldiniz. Hoş gəlmişsiniz Asəf müəllim, qardaşımız studiyaya. Və xüsusilə Ağdamla bağlı tədqiqatlar, eyni zamanda araşdırmalar biz Asəf müəllimin yazısından eşidirik. Və Asəf müəllim son bir araşdırması var, hansı ki ciddi bir rezonans doğuran bir araşdırmadır. Asəf müəllim, elə gəlin tamaşaçılarımıza bu araşdırma barədə danışın özünüz. Demək, araşdırmamız, əvvəl hamınızı salamlayıram, həm tamaşaçıları, həm sizi. Qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin dəstəyi ilə bizim təşkilat bir layihə reallaşdırır. Ruhlar şəhərinin ruhu. Ruhlar şəhəri bilirsiniz ki, Ağdama deyilir. Ağdamın bir özünün spesifik bir ruhu var idi və bu ruhun daşıyıcısı olan müəyyən məkanlar var idi. O məkanlardan biri də təbii ki, Ağdamın mərkəzi qəbirsanlığı olan Qaraqacı qəbirsanlığı idi. Qaraqacı qəbirsanlığı... Biz qadrları görürük hal-hazırda, bəli. Niyə biz Qaraqacı qəbirsanlığını seçdik? Ona görə ki, Qaraqacı qəbirsanlığının tarixi çox qədimdir. Ən düzü, mən tarixçi deyiləm. Tarixçilər yəqin ki, bunu araşdırarlar. Alban orada, hətta Alban, hətta o qədər qədimə gedir və demək, Qaraqacı qəbirsanlığında yeganə bir araşdırmanı, ekspedisiyanı aparıb, Meşaninov adlı bir professor. Bəli, Meşaninov. O aparıb və onun, belə deyək ki, gəldiyi nəticələrdən də belə başa düşülür ki, hətta ora ərəblərin hücumu zamanı orada dəfn olunan ərəblər var. Bir şey deyim sizə, Qaraqacı qəbirsanlığı, mən deyəcəm orada kimlər dəfn olunub, özünüz təsəvvür yaranacaq, tamaşaçılarda da sizdə də. Qaraqacı qəbirsanlığı sanki... Qarabağ zonasının və ümumiyyətlə Azərbaycanın sanki bir fəxri xiyabanı olub. Orada Uzun Həsənin oğlu, bəzi tarixi mənbələrdə göstərilir ki, Uzun Həsənin oğlu Sultan Yaqub orada dəfn olunub. Sonuncu Gəncə xanı, Cavad xanın oğlu, Uğurlu xanın orada dəfn olunduğu barədə Meşaninovun hesabatında göstərilir ki, orada bir 800 güşəli kümbəz aşkar edir və o kümbəzin, hətta orada təsvir edir ki, kümbəzin üstündə bir ağaç da bitmişdi. Belə, yəni, o hər tərəfli təsvir edir və o göstərir ki, yerli əhalidən və tarixi mənbələrdən araşdırdığına görə sonuncu Gəncə xanı, Cavad xanın oğlu Uğurlu xanın məzarı həmən o məqbərəsi olub ora. Təbii ki, bunlar hamısı indi dağıdılıb, indi burada... Elə Asəf müəllim, səhv eləmirəmsə, Qarabağ zonasının ən böyük qəbirsanlığıdır, həm də Qaraqacı qəbirsanlığıdır. İndi ki, nə müşahidə edəsiniz, orada nə gördünüz siz? Nə vəziyyətdədir həmin o qəbirlər? Və siz birinci Qarabağ müharibəsi zamanı da mən bunu qeyd etmək istəyirəm. Bəli, orada olmuşsunuz ondan əvvəllərdə. Döyüşlərdə. Mən orada yaşamışam, bəli. Əvvəlin də görmüşsünüz və indi soran da görürsünüz. Siz bizim layihədə, ümumiyyətlə, Qaraqacı qəbirsanlığına münasibətdə üç əsas meyyar götürülür. Birinci, qəbirsanlığın tarixi, təbii ki, bunu tarixçilər araşdırmalıdır. Bizim layihənin də məqsədi, bizim məqsədimiz də, biz jurnalistik, biz məsələnin aktuallığını cəmiyyətə təqdim eləməliyik və bu sahə ilə məşğul olan peşəkarlar məşğul olmalıdır. Biraz əvvəl dediniz, peşəkarlıqdan dediniz, biz jurnalist olaraq öz işimizi görürük. Təbii ki, tarixçilər də öz işini görməlidir. İkinci yanaşma, Qaraqacı qəbirsanlığının işğaldan əvvəlki dövrə qədər olan vəziyyəti, yəni orada kimlər dəfn olunmuşdu, oranın vəziyyəti necə idi, ora Aqil Abbasın yaxşı bir söz var, deyir, Qaraqacı qəbirsanlığına girəndə adam elə bilirdi ki, parka girir, orada hər şey qaydasında, yəni təmiz, səliqəli. Və bir də indiki vəziyyəti, biz indiki vəziyyəti ilə bağlı, biz ümumiyyətlə, tarixi, dünəni və bugünlə bağlı... Qəbirlərimiz dağıdılıb, biz görüntülərdən elə görürük. Demək olar ki, daşı-daş üstündə qoymayıblar. Bəli, belə dağılmış vəziyyətdədir. Biz beynəlxalq təşkilatlara təqdim eləmək üçün hesabat hazırlayırıq. Bu hesabat yəqin ki, müxtəlif dillərdə, müxtəlif vasitələrlə, müxtəlif kanallarla istəyirik biz bunu yayaq. Düz ora, bizdə olan məlumata görə, ora xaricdən gələn nümayəndələr də olub, baxış keçiriblər filan. Amma biz istəyirik ki, bir az da genişləndirik. Tam təfərrüatı ilə də, ətrafı məvzə. Bəli, yəni ora tutaq ki, gələn qonağa o qəbirsanlığın tarixi ilə bağlı məlumat vermək, yəni bunu araşdırıb ortaya qoymaq lazım. Biz elə
hazırlayacağımız hesabatı nümayəndəliyə də təqdim eləmək istəyirik ki, gələn qonaqları bilavasitə. Aslında ben bir sual verim. İşğaldan azad olmuş ərazilərdə xüsusilə hansı ki Alban məbədləri var, Alban qəbirləri var. Ermənilər ciddi cəhdlə inadla deyirlər ki, o qəbirlər, o məzarlar xristiyan məzarlardır və bizə aiddir. Qarağacıda da qeyd etdiniz ki, Alban məzarları var, Alban qədim Alban dövrünə aid məzarlar var. Onların vəziyyəti nə yerdədir? Qoruyub saxlayıblar mı yoxsa dağıdıblar? Yox, onlardan demək olar ki, əsər əlaməti yoxdur. Niyə dağıdıblar? Bəs deyirlər o qəbirlər bizimdirsə, öz qəbirlərini niyə dağıdıblar? Onlar deyirlər bunu, amma həm də bilirlər ki, onların deyil. Yəni, onların olmadığını sübut eləmək ehtimalı böyükdür. Yəni, onlar, mən bir şey deyim sizə, onlar Ağdamlı bilirdilər ki, bu məkanlar onların deyil. Ona görə bir şey ki, sənin deyil, onu qorumaq, onu düzəltmək marağında olmursan. Ermənilər də bilirdilər ki, bu onların deyil. Ona görə, hətta mən bir xatirələr oxumuşam erməni hərbçilərinin. Demək, Şuşanı biz Şuşanı işğal eləyəndə biz azad eləməmişdən qabaqda biz Bəli. Şuşanı işğal eləyəndə onlar başlayırlar Şuşanı yandırmağa. Bu xəbər tuturlar ki Şuşanı yandırırlar, soruşurlar ki niyə yandırırsınız? Yandırmayın. Yəni onlar xalq olaraq bilirdilər ki Şuşa onların deyil. Çox da desələr ki biz Şuşanı azad eləmişik amma onlar bilirdilər ki özlərinin deyil, işğal eləyiblər. Asif müəllim, hər bir jurnalistdə də soyuqqanlı, mütləq emosiyalara qapılmamaq. Amma bəzən elə hallar olur ki, insan yəni bir Azərbaycanlı olaraq bizim damarlarımızda axan qan hər hansı bir işdə bizə çətinliyi, yəni biz mənəvi çəkirik. Hansı çətinliklərlə rastlaşırsınız bax bu filmin, bu layihənin ərsəyə gətirilməsində? Sözsüz ki, həm mənəvi çətinliklərdən, sıxıntılardan, birinci Qarabağ müharibəsini görmüş bir insan, yaxınlarını, dostlarının da bir çoxlarının məzarı olduğu, bax bu qəbirsallığa gedən də. Sözsüz ki, çətindir. Yəni, təsəvvür edin ki, orada hansısa bir doğmanın, hansısa bir tanışığın məzarını axtarırsan, bəzən tapa bilmirsən. Və yaxud da mən orada olanda bir məzar tapdım və gördüm və bildim ki, bu kimindir. Mənim sinif yoldaşımın dayısının məzarı idi. Və şəkilini çəkdim, göndərdim ona. Təsəvvürün, onların evindəki vəziyyəti, o zəng vurdu ki, sonra bilirsən evdən nə baş verir. Dedim ki, başa düşürəm. Dedi ki, yəni həm minnətdarlıq eləyirlər, həm də o ağrını keçirirlər. Minnətdarlıq eləyirlər ki, tapıldı, biz qayıtdıq. Amma həm də o ağrını keçirirlər. Təsəvvürün ki, o qardaşı demiş ki, mən elə bildim ki, ikinci dəfə öldü qardaşım. Yəni, belə bir vəziyyət. Məzar elə yəni, hə, məzarını tapıb, deyir, elə bildim ki, ikinci dəfə bu. Hə, o öləndə nəyi yaşamışdımsa, bir də onu yaşadım. Bunu yaşamaq çox ağırdır, çox çətindir. Biz ora getdik və yenə deyirəm, orada axtardığımız bəzi qəbirləri tapa bilmədik. Bəzisini tapdıq, tapdığımızda nə vəziyyətdə olduğunu gördük. Yəni, çox çətindir. Deyirsiniz, soyuqqanlı olmaq lazımdır, amma bəzən soyuqqanlı olmaq mümkün olmur. Mən Cəbrayıldə müşahidə eləmişdim, şəhərin yaxınlığında olan qəbirstanlıqda orada qəbirlərə əzab vermişlər. Sözün həqiqi mənasında, məsələn, orada bizim vəfat edənlərin məzarları açılmışdı, hətta onları orada işgəncə deyirdilər. Məzara işgəncə vermək, bu hal nə dərəcədə realdır? Baş vermişdim sizin müşahidələrinizdə, olmuşdum sizlərə, rastlaşmışdınız mı? Bəzi qəbirlərdə var idi qəbirlərin. Məlum məsələdir ki, onlar çox güman ki, bilirdilər ki, məsələn, Azərbaycanlılar qızıldışı xoşlayan olub da. Bu məqsədlə bəzi biz də müşahidə elədik, bəzi qəbirlərin ətrafından qazılıb, hansı ki, o sadə qəbirlərin yox, hansı ki, belə deyək, təm tərəflə, o tipli qəbirlərin yanından qazılmaları müşahidə elədik. Təbii ki, bunu müşahidə elədik. Yəni, bu çox ağırdır. Bu çox insanlığa yaraşmır. Bir şey deyim sizə, yəni, bəşər tarixində çox müharibələr olub. Amma qəbirsanlıqla belə rəftar olunması ilə bağlı mən nə tarixi mənbələrdə, nə... Heç yerdə rastlaşmamış. Hətta faşistlər belə bunu etməyiblər. Dostlar, bugünlərin bəri, hər halda birinci Qarabağ müharibəsi zamanı və 30 ilə yaxın işğal altında olarkən Azərbaycan torpaqlarında baş verənlər bu faşizmin də, belə deyək, ən yüksək pik nöqtələridir. Və xristianlığı çox vaxt olar din bayrağından istifadə edirlər, amma bu günlərin əksər dünyavi dinlərdə, o cümlədən xristianlıqda məzara hörmət birbaşa aşılanır hər kəsə. Belə, əziz tamaşaçılar, Asif müəllim, təşəkkür eləyirik, əziz həmkarımız qardaş, təşəkkür eləyirik sizə. Çətin işdi və uğurlar arzulayırıq. Əziz tamaşaçılar, həmkarımız Asif Qulüyev bəli studiyamızda qonaq idi. Uşaqları qorun, valideynləri unutmayın və əziz kişilər, kostyum seçərkən bəli, kostyum seçərkən xüsusilə Aytənin də xoşuna gəldiyi Bissə geyim mağazasını üst tuta bilərsiniz. İtalyan parçalarından hazırlanan bu geyimlər
gələr. Sizin də zövqünüzə oxşayacaq. Biz Segey mağazası artıq Azərbaycandadır. Rəsul Rıza küçəsi 3 ünvanında 050-788-68-83 nömrəsi ilə də əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər deyirik. Sabah 7:30-da görüşmək ümidi ilə. Təşəkkür edirəm.